Fövqəladə Hallar Nazirliyi Novruz bayramı ilə bağlı qeyri-iş günlərində gücləndirilmiş iş rejimində çalışacaq. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Bununla əlaqədar vətəndaşların həyat və fəaliyyətinin təhlükəsizliyinin təmin edilməsi, həyat təminatlı və digər mühüm əhəmiyyətli obyektlərdə baş verə biləcək fövqəladə hadisələrə çevik reaksiya verilməsi, onların mümkün nəticələrinin aradan qaldırılması və operativ şəkildə tədbirlərin görülməsi məqsədilə Nazirliyin aidiyyatı struktur, bölmə və qurumlarına müvafiq tapşırıqlar verilib. Bir daha vətəndaşlarımızı COVID-19 infeksiyasının qarşısının alınması məqsədilə ölkəmizdə tətbiq olunmuş xüsusi karantin rejiminin tələblərinə əməl etməyə, qarşıdan gələn qeyri-iş günlərini yalnız ailə üzvləri ilə keçirməyə, bir yerə toplanmaqdan çəkinməyə çağırırıq. Bir daha mühüm arzu olunmaz hadisələrin qarşısını almaq üçün yanğın təhlükəsizliyi tədbirlərinə əməl etmələrinin vacibliyini vurğulayırıq. Qeyd edək ki, vətəndaşlar hər hansı təhlükə ilə üzləşdikləri zaman Nazirliyin 112 qaynar xəttinə zəng edə bilərlər.